Günlər keçsə də qiyamçı ilə nə razılaşdığı, hansı şərtlər olduğu barədə net məlumat yoxdur. Bu arada bir Avropa Birliği nümayəndəsi Joseph Borrell deyib ki, Putini onun özünün yaratmış olduğu monster əjdaha dişləməkdədir. Bu onun öz daxili işidir. Əli bəy, siz bu hadisələri necə dəyərləndirirsiniz və bu baş tutmamış qiyam Kremlin nüfuzuna necə bir çat vurmuş oldu və bu nə dərəcədə dərin bir çatdır? Salam Sevinç xanım, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Rusiyada gözlənilirdi ki, ordu daxilində müəyyən hərbi qarşıdurma yaranacaq, amma açığı bu biraz sonrakı mərhələdə gözlənilirdi. Mən şəxsən fikirləşirdim ki, yəqin bu yayda olacaq Ukraynanın əks hücumu Rusiya ordusunda ciddi təlafata səbəb olandan sonra belə proses başlayar. Ona görə də Prigojinin bu üsyanı biraz tez oldu, hamı da təəccübləndi. Yoxsa belə hadisənin Rusiyada olacağı əslində gözlənilirdi. Hamımız yaxşı bilirik ki, məğlubiyyət yetimdir. Hansısa ordu savaşda məğlub olursa, bir qayda olaraq məğlubiyyətin səbəbini daxildə axtarmağa başlayırlar. Xüsusilə də belə avtoritar ölkələrdə bir mənalı olaraq hərbi məğlubiyyət ya inqilaba, ya çevrilişə, ya vətəndaş müharibəsinə səbəb olur. Elə Rusiyanın özünün tarixində bütün demək olar ki, inqilablar hərbi məğlubiyyətlərdən sonra gəlib. Yəni, Rus-Yapon müharibəsindən sonra da, Birinci Dünya müharibəsindəki məğlubiyyətdən sonra da, Rusiya ordusu ağır məğlubiyyət yaşayandan sonra ya ordunun müəyyən hissələri geri çəkilib, ya xalq tərəfindən inqilabi proses başlanıb. Amma Prigojinin əməliyyatı tez başlandı. Mən indi təfsilatını bilmirəm ki, qapalı ölkədir. Həqiqətən mi Müdafiə Nazirliyi onu təhrik elədi? O, Prigojinin iddia edirdi ki, onun hərbi hissəsinə raketlə hücum olub. Həqiqətən bu hücum olubsa, deməli onu təhrik ediblər. Ya da Prigojin tələsib və prinsip etibarilə sonra da anlaşılmaz gedişlər elədi və bu gündə bu saat, mən indi bu müsahibəni verdiyim saata qədər hələ bilinmir ki, Prigojin haradadır və onun Lukashenko vasitəsilə əldə elədiyi razılaşmanın nədən ibarət olduğu da bilinmir. Və açığı sizin də vurguladığınız kimi Şoygunu ona görə Rusiyanın dövlət televiziya kanalları göstərirlər ki, bir sıra müstəqil mənbələr, xüsusilə beynəlxalq media iddia edirdi ki, Lukashenko vasitəsiliyi ilə əldə olunmuş razılaşmaya görə Prigojin o şərtlə razılaşıb ki, ordusunu geri çevirsin, özü getsin Belarusda yaşamağa, ona vəd olunub ki, Şoygu da, Gerasimov da, Rusiya Müdafiə Nazirliyinin rəhbəri, həm nazir, həm də baş qərargah rəisi vəzifəsindən çıxarılacaq. Yəni, bu məlumatlar çox geniş yayılmışdı, xüsusilə beynəlxalq mediada. Və yəqin ki, Rusiya Dövlət televiziyası Şoygunu Ukrayna ərazisində, hərbi əməliyyatlar olduğu yerdə göstərməklə təkzib edirdi ki, belə bir razılaşma olmayıb. Və bugün səhər mən Rusiya mətbuatında rast gəldim ki, heç cinayət işi də xitam edilməyib. Prigojin haqqında başlanmış cinayət işi var, həmin cinayət işinə hələ də xitam edilməyib. Hüquqi baxımdan hələ də o proses davam edir. Ona görə də açığı bu günə, bu saata tam məlum deyil ki, Lukashenko hansı bir razılaşma əldə edib, Prigojina nə vəd ediblər, onu necə aldadıblar, necə dilə tutublar, yaxud Prigojin ordusu hansı plan qurub, bunlar hələ ki müamma olaraq qalır. Amma biz indiyə qədər baş verilmişlərin özünü təhlil edə bilərik. Biz indiyə qədər baş vermişlərdən hansı nəticəyə çıxarda bilərik? Birincisi, Prigojinin, bu Wagner silahlı dəstəsinin demək olar ki, heç bir maniyəsiz, çox qısa bir zamanda Rusiyanın böyük əyalətlərini işğal edə bilməsi, heç belə güllə də atmadan, heç bir müqavimətə rast gəlmədən, məsələn, təsəvvürləyin Rostovu götürür, hansı ki, deməli, Rusiyanın bütün cənub ordu qruplaşmasının qərargahı Rostovda yerləşirdi. Yəni, əslində, Ukrayna ilə savaşın, daha doğrusu Ukraynanın işğalının koordinasiyası həmin o, Cənub ordu qərargahından həyata keçirilirdi. Biraz da uzağa geçsək, indi onlar hər zaman
militarist planlar qurublar, NATO ilə dünya müharibəsi çapında bir qarşıdurma olsaydı, böyük bir coğrafiya ilə savaşa cavabdeh hara idi? Cənub hərbi dairəsinin baş qərargahı. Haradan ki, Ukraynaya qarşı o savaşı, işğalı yönəldirdilər. Prigojin gəldi, həmin qərargahı bir güllə də atmadan işğal elədi. Prigojinin ordusunun qabağına heç kim çıxmadı. Və Rostovu işğal eləyəndən sonra Voronejə doğru getdi, oradan Lipetskə doğru getdi. Moskvanın hardasa 200 kilometrinə qədər gəlib çatmışdı Prigojin. Və Vladimir Putinin özünə sadiq silahlı qüvvələri yox idi Rusiyanın daxilində ki, Prigojini hərbi baxımdan durdursunlar. Yalnız aviasiya ilə buna cəhd elədilər, onlar da vuruldu. Həm helikopterlər, həm deməli təyyarə Prigojin tərəfindən, onun dəstəsi tərəfindən vuruldu. Və sonda nə məlum oldu? Lukashenko hansısa bu razılaşmanı əldə eləməlisindən bir az öncə televiziyalar göstərirlər, çox primitiv bir səhnə, lap keçmiş zamanlardakı kimi aciz vəziyyətdə olan Rusiyanın mərkəzi hakimiyyəti asfaltı dağıdırdılar, yolları dağıdırdılar, ekskavatorlarla yolları sökürdülər ki, Prigojin sürətlə gələ bilməsin. Deməli, birinci çıxarılan nəticə bundan ibarətdir ki, Rusiya dövləti daxildən çox zəif imiş. O cümlədən hərbi baxımdan çox zəif imiş. Çünki Rusiyanın dövlət olaraq demək olar ki, əsas o müdafiə qabiliyyətli, döyüş qabiliyyətli hərbi hissələri hamısı cəlb olunub Ukraynaya. İndi formal olaraq hamısı olmasa da, hardasa 80-90% cəlb olunub Ukrayna ilə savaşa. Yəni, böyük-böyük danışmalarına baxmayın ki, NATO ilə savaşa girərik, nə bilim, Avropanı belə eləyərik, Polşanı belə işğal eləyərik. Rusiyanın bütün hərbi qüvvələrinin 80-90% Ukrayna ilə savaşa cəlb olunub və təsəvvür eləyin ki, Ukrayna ilə sərhədin 100-200 kilometri içərisində artıq heç bir hərbi hissə yoxdur. Əgər Rostovda, Voronejdə, Kurskda, Belqorodda Rusiyanın ciddi hərbi hissələri yoxdursa, bu İrkutsk, Novosibirskdə olmayacaq ki, Sibirdə olmayacaq ki. Deməli, bu saat Rusiya bütün o döyüş qabiliyyətli qüvvələrini gətirib hara? Ukraynaya və Ukraynaya ilə yaxın əraziyə. Yəni, əslində Prigojinin həmin o yürüş elədiyi ərazi cəbhə arxasında olan hissədir. Çox uzaq bir yer deyil. Yəni, orada məhz Rusiya ordusunun rezervləri olmalıydı. Amma hətta orada da rezerv yoxdur. Bax, birinci ortaya çıxan nəticə bundan ibarətdir ki, Rusiya dövləti, o cümlədən onun hərbi qüdrəti, hamının düşündüyündən zəif imiş. Hərbi baxımdan olanı bu Ukraynaya qarşı cəlb olunan hərbi gücü imiş. Mən təbii ki, o strateji nüvə silahını və s. nəzərdə tutmuram. Donanma var, strateji raket qoşunları var, onlar başqa iş üçün nəzərdə tutulub. Amma birbaşa yerdə hərbi əməliyyatlar aparacaq bu mexanikləşdirilmiş hərbi hissələri, piyada hissələri, desant hissələri, onların mütləq əksəriyyəti ilə Ukrayna ilə savaşır. Və bütün gücünü Rusiya ordusu ora qoyub. Buna görə də Prigojinin qarşısına çıxan hərbi hissə olmadı. İkincisi, məlum oldu ki, Putinin özünə bağlı olan insanların böyük bir sevgisi yoxdur. Putin üçün Rusiyada vuruşmaq istəyən yoxdur. Əlbəttə ki, Prigojinin mənim təhlilimə görə hələ də Prigojini və onun bütün o Wagnerçilərini, hətta onlar istəsəydilər də, axıra qədər təslim olmasaydılar da, müəyyən bir zaman içində ola bilsin onlar Moskvanı belə deyək, zəbt eləyərdilər, onu eləyə bilərdilər. Amma sonra, məsələn, Gerasimov, baş qərargah rəisi, Şoygu orada mülkü adamdır, o deyil, əsas rəhbər orada Gerasimovdur, ordunun içindəki avtoritet. Məsələn, Gerasimov təhqir olunan adamdır, o Putin üçün yox. Özü üçün müəyyən o hərbi döyüş qabiliyyətli qüvvələri Ukrayna cəbhəsindən çıxarıb Prigojinin Wagnerçilərini təşkilat elətdirə bilərdi. Amma onda Ukrayna cəbhəsi əldən gedəcəkdir. Təsəvvür edirsiniz, Rusiya hansı vəziyyətdədir ki, eyni vaxtda nəyin ki, bunlar güya uzun illər dünya ilə savaşacaqlar. Bunlar hətta Ukrayna və eyni vaxtda Prigojinla savaşmaq iqtidarında deyillər. Yəni o günlərdə mən əminəm ki, Putin seçim eləyirdi ki, ya ordunu çəkəcək, deməli, Ukraynadan Prigojinə qarşı müharibəni aparacaq, yaxud da, deməli, əksinə, hansısa bir güzəşlərə gedəcək Prigojinə, amma Ukraynadan çəkməyəcək ordunu. Yəni, eyni vaxtda ikisini də eləməyə Rusiyanın artıq gücü yox idi. Bax, bu çıxdı ortalığa. Və şəxsən Putinin özünə bağlı
deməli hərbi birliklər, polis, Rosqvardiya, digər hərbi birliklər çox da özlərini etibarlı aparmadılar. O cümlədən qubernatorlar, inzibati aparat, onlar heç də bir mənalı mövqe bildirmədilər. Ümumi şəkildə əlbəttə ki, dövlət, ali başkomandan mövqeləri oldu. Amma fakt budur ki, 100 kilometrlərlə həmin ordu, Prigojinin ordusu yürüş elədi və onlara bir güllə atılmadı. O, təbii ki, helikopterlərin hücumlarını saymasaq. Onlar yuxarıdan belə bir hücum elədilər, hamısı uğursuz oldu, vuruldular. İndi mən istərdim bu yerdə müqayisə eləyək, məsələn, vaxtı ilə 2016-cı ildə Fətullah Gülən tərəfdarlarının Türkiyədə bir çevriliş cəhdi olmuşdu. O zaman da hərbi qüvvələr çıxmışdı, məsələn, Erdoğanı devirmək istəyirdilər. O zaman F-16'larla artıq parlament bombardıman edilirdi. O zaman artıq Ankara və İstanbulun içində hərbi qüvvələr yer edilmişdi. Televiziyaları tuturdular, körpünü tuturdular. Yəni, orada uzaq Rostovdan Moskvaya yürüş eləmirdilər. Orada birbaşa paytaxt və ikinci paytaxt işğal olunurdu. Həm də F-16'larla hər yer bombardıman edilirdi. Belə bir dəhşətli gücün qabağında, amma həmin o qiyamçılarla vuruşanlar var idi. Erdoğanın çağırışı ilə həm jandarmeriya, həm polis, başqa silahlı dəstələr və sadə insanlar həmin o çevrişçilərin qabağına çıxdılar və ona görə də 253 nəfər orada adam öldü və həmin o çevrişin qarşısı alındı. Biz müqayisə eləyəndə nə görürük? Rusiyada demək olar ki, Putinin çağırışı ilə bu çevriliş cəhdi eləyənlərin qarşısına heç kim çıxmadı. Variant belə idi ki, ya deməli o düz Moskvaya qədər gəlir və Moskva qarnizonu, indi onu necə qarşılayacaq, onu tam da dəqiq biz bilə bilmərik. Moskva qarnizonu hər halda var, yəqin ki, Moskva tamamilə boş buraxılmayıb. Həmin o qüvvələrlə Prigojinin Wagnerçilərinin savaşı Moskvanın faktiki dağıdılmasına aparıb çıxarda bilərdi. Amma o uzun yolda, həmin o M4 magistralında bu böyük dəstəni durdurmaq üçün heç bir qüvvə tapılmamışdı. Putinin elə bir mənalı tərəfdarı tapılmamışdı. Ona görə də biz bunu ümumiləşdirib deyə bilərik ki, bu baş vermiş qiyam cəhdi yarımçıq qalsa da, bir daha vurğulayıram ki, bilmirəm ki, Lukashenko hansı şərtlərlə bu işi dayandıra bilib və bundan sonra hələ nə olacaq? Çünki bu 25 min adam hələ də silahlıdır. Lap tutaq ki, Prigojin özü getdi, oturdu Belarusda. Bəs bu 25 min nəfərlik bu qüvvə gedib, deməli, təlim mərkəzində toplanırdılar. Əvvəlcədən Bahmutdan çıxandan sonra yerləşdikləri bunların təlim mərkəzləri var. Ora toplanırlar, yəni savaşa getmirlər. Həmin bu 25 min nəfər tanklı, toplu, hətta hava hücumundan müdafiə sistemləri olan bu böyük bir ordu və Rusiyanın daxilində ən döyüş qabiliyyətli ordu buraxılmır axı. Necə olacaq bu işin axırı? Yəni bu iş burada sadəcə təxirə salınır. İndi bundan sonra hələ bilinəcək ki, doğrudan da Wagnerçilər təslim olurlar, Müdafiə Nazirliyi ilə müqavilə imzalayırlar, yoxsa artıq onlar ikinci raunda başlayacaqlar müəyyən bir dövrdən sonra. Onu biz gələcəkdə görəcəyik. Amma hələ bugünə əldə olunan nəticə ondan ibarətdir ki, Rusiyada, Rusiyanın dövlət başçısı Putin də prestijini itirdi. Onlar çox ciddi zərbə aldılar. Bütün dünya və əsas da Ukrayna gördü ki, Rusiya ordusunun nə qədər ciddi problemləri var. Rusiya ordusu hazırdır bir-birini didməyə, bir-biriyle vuruşmağa. Biraz da Ukraynanın uğurları artsa, o zaman həmin bu məqlubiyyət Rusiya ordusunu bir-birinə qırdıra bilər. Baxın, belə bir təhlükə ola bilər. Ona görə də hesab edirəm ki, baş verənlər nəticə itibarilə Rusiyanın mövqelərini zəiflətdi, Rusiya ordusundakı döyüş ovqatını aşağı saldı, Rusiyanın siyasi rəhbərliyində müəyyən demoralizasiya yaratdı, onların hamısı artıq sonrakı gün haqqında düşünməli olacaqlar. Onlar gördülər ki, artıq 2 il bundan qabaq ki, Putin yoxdur. 2 il bundan qabaq necə təsəvvür eləmək olardı ki, hansısa hərbi birlik Rostovdan çıxır şosse yoluna, heç bir maniyyəsiz Moskvanın 200 kilometrinə qədər yürüş eləyir və deyir ki, gəlirəm orada hərbi rəhbərliyi cəzalandırmağa. Kimi? Müdafiə Nazirini, Baş Qərargah rəisini. Deməli, artıq Rusiya dövlət hakimiyyəti xeyli dərəcədə iflas edib. Bax, bu çıxdı ortalığa və bu, əlbəttə ki, Ukraynanı daha da ürəkləndirdi. Təsadüfü deyil ki, son günlərdə Ukraynanın əks hücumları daha təsirli olub. Ukraynanın
cəbhə xəttində uğurları daha hiss olunacaq olub günün və bugünün ərzində. Deməli, Ukrayna biraz da mənəvi baxımdan üstünlük qazandı. Hə, bir də bu bir məsələ var ki, bu hadisə göstərdi ki, həqiqətən də Rusiyada vətəndaş müharibəsi ola bilər. İndi deyilsə də, perspektivdə bu ola bilər. Və o cümlədən Rusiyada vətəndaş müharibəsinin olması Rusiyadakı nüvə silahının hansısa məsuliyyətsiz yumşaq desək, adamların əlinə keçməsinə gətirib çıxara bilər. Bu da NATO üçün bir siqnaldır ki, NATO Ukrayna ilə savaşın necə bitməyindən asılı olmayaraq, biz onu bilirik necə bitəcək, amma ondan asılı olmayaraq həmişə o senariyə hazır olmalıdır ki, Rusiyanın daxilində vətəndaş müharibəsi çıxa bilər. Bu vətəndaş müharibəsinin nəticəsində Rusiyanın nüvə silahı çox məsuliyyətsiz adamların əlinə keçə bilər. Deməli, NATO buna da hazır olmalıdır. İstənilən halda baş verənlər Rusiyanı və onun imperiya ambisiyalarını xeyli zəiflətmiş oldu.